Yenicə həbsdən azad olunan jurnalist Zahir Qəmbərov, Akstafanın sabiq icra başçısı Nizaməddin Quliyev və onun mavini Ramiz Tatarovun həbs həyatı haqda maraqlı status paylaşıb. Kanal 13 olaraq həmin statusu sizə olduğu kimi təqdim edirik. Vəzifəli şəxslərin həbsi onların həyatında heç nəyi değişmir. Necə azadlıqda vəzifədə olarkən rüşvət, yeyinti hesabına eş işlətlərindən qalmırdılarsa, eynisi həbsdə də davam edir. Bunu şahidi olduğum fakta əsaslanıb deyirəm. Akstafanın həbs olunan icra başçısı və onun mavini Gəncə şəhəri 2 saylı istintak tədricxanasında mənimlə birlikdə həbsdə idilər. Öncəliklə, Gəncə türməsində rüşvət və yeyintinin nədən yığıldığını qeyd edim. Qanunsuzluqlar aşağıdakılardır. Məhbus yaxınları ilə görüş 70 manat. Məhbus yaxınları ilə telefon danışığı dəqiqəsi 1 manat. Məhbusa yaxınları pul gətiribsə, hər 100 manata görə 10 manat pul tutulur. Məhbuslar tərəfindən təmir edilən super təmirli otaqlar həmin məhbus cəza çəkmə müəssisəsinə getdikdən sonra hər çarpayı növbəti gələn imkanlı məhbusa 500 min manata satılır. Hamama 5 manat verməsən suyu gah isti, gah da soyuq buraxırlar. Bir otaqdakı məhbuslardan hər ay 75 manat işıq və televizor pulu alınır. Təxmini 100-ə yaxın otaq var. Sadə təmirsiz otaqdan digər təmirsiz otağa keçmək 50 manat. Zonaya getmək istəməyən məhbusun işləyən məhbusların otağına keçmək qaydası var. 65 nömrəli otağa. Əgər həmin işçiləri otağına keçib də işləmək istəmirsənsə ayda 100 manat verməlisən. İşçilərin otağına keçmədən öz otağında qalaraq zonaya getmək istəmirsənsə həftədə 100 manat ödəməlisən. Türmənin suyuna nəsə qatırlar. Üzünə dəhşət yağlı ərp yığılır. Məcbur içməyə suyu mağazadan alırsan. Su 1 manatdır. Pəncərədən başqa otaqdakı məhbusla danışırsansa 5 manat ödəməlisən. Yemək qəsdən yararsız və keyfiyyətsiz bişirilir. Yeyəndə mədə və bağırsaq xəstəliyi qaçılmazdır. Bu qəsdən edilir. Məcbur ya evdən gətirməlisən ya da mağazadan almalısan. Yemək yeyilmədiyinə görə məhbus sayına görə deyil, çox az bişirilir. Bişirilməyən yeməyin yağı, makaronu, əti, kələmi və s. çiy halda içəridəki mağazaya qoyularaq məhbusa satılır. Məsələn, dövlət tərəfindən verilən, lakin içəridəki mağazada satılan makaronun 1 kiloqramı 1 manatdır. Sovqatı otaqlara daşıyan işçi məhbuslar hər gün 6 manat rəhbərliyə pul ödəməlidir. O da sovqat yiyəsindən məcbur 1 manat yaxud 1 paçka siqaret almalıdır. İçəridəki mağazada hər şey çöldəkindən 50% bahadır. Məsələn, 50 qəpik Belli filtersiz siqaret içəridəki mağazada 1 manatdır. Qanunsuz telefon işlətmək ayda 1000-2000 manat arasıdır. Otaqda xarab olan televizoru, elektrik çaydanını, qızdırıcını, krantı və s. məhbuslar öz hesablarına bərpa etməlidir. Bu sayı kifayət qədər uzatmaq olar. Uzun sözün qısası, pulun varsa, həbsdə deyilsən, istirahət zonasındasan. Həbs olunan icra başçıları və digər vəzifəli şəxslər çöldə yığdıqları milyonlarla yuxarıda qeyd etdiyim saxtakarlığa gedərək içəridə də kef edir. Gələn Nizaməddin Quliyev ilə Ramiz Tatarova. 61 nömrəli otaqdaydım. Qapıdan bir nəfər girdi. Həmin adam Gəncənin keçmiş icra başçısı Eyvaz Babayevin bacısı oğlu idi. Bildirdi ki, 24 nömrəli otağı dağıtdılar ki, bəs telefon işlədirsiz, amma telefon yox imiş. Həmin 24 nömrəli otaq super təmirli otaqda 4 çarpayı var. Hər çarpayının qiyməti 500 manatdır. Məsələ başqa imiş. Nizaməddin Quliyevi və Ramiz Tatarovu Bakıdan Gəncə Ağır Cinayətlər Məhkəməsinə hökm oxunmaq üçün etap gətiriblərmiş. Otaq da onlara hazırlanırmış. Elə də oldu. Həmin şəxslər 24 nömrəli otağa yerləşdirildi. Təbii ki, pulsuz yox. Hər ay sözü gedən məbləği ödəmək şərti ilə. Nizaməddin Quliyev və Ramiz Tatarov otaqdakı super təmiri belə bəyənməyərək öz hesablarına otağı yenidən təmir etdirdilər. 2 mərtəbəli çarpayları çıxartdıraraq əvəzində divan, kreslo, yataq dəsti, böyük diaqonallı televizor, PlayStation, döşəməyə xalça və s. təşkil etdirdilər. Hətta kasıb məhbuslardan birini özlərinə qulluqçu götürdülər. Yəni, həbs edilsələr də adamlar keyflərindən qalmır. Bunlar üçün başqa cəza növü düşünülməlidir. Yaxud digər məhbuslar kimi cəza çəkməyə məcbur edilməlidirlər.